Tanınmış ssenari müəllifi, rejissor, kino redaktoru, əməkdar incəsənət xadimi, xalq artisti Ramiz Fətəliyev. Ramiz Fətəliyev 7 iyun 1946-cı ildə Bakıda anadan olub. 1972-ci ildə Moskvada Ali Rejissorluq və Senaristlər kursunu bitirib, Respublika qəzetlərində və jurnallarında əsərləri çap olunub. 1974-1975-ci illərdə Azərbaycan Film Kino Studiyasının ssenari redaksiya kollegiyasının üzvü olmuş və həmin dövrdən yaradıcılıq biografiyası Azərbaycan kinematografiyası ilə bağlı olmuşdur. 1985-1986-cı illərdə isə o, Kino studiyada baş redaktor vəzifəsində çalışmışdır. 1987-1991-ci illərdə siyasi dedektiv romanların Sovet Assosiasiyasının vitse-prezidenti, 1990-1995-ci illərdə əvvəlcə Azərbaycan Ali Sovetinin deputatı, sonra Milli Məclisin üzvü olmuşdur. Ramiz Fətəliyevin ssenarilər üzrə Azərbaycan filmində Rəqiblər, Ömrün İlk Saatı, Dənizə Çıxmaq Qorxuludur, Birisi Gün Gecə Yarısı, Sizi dünyalar qədər sevirdim, burulğan, xüsusi vəziyyət, akarsızlıq şəraitində yaramaz. SSR-nin müxtəlif kino studiyalarında 20-dən artıq o cümlədən öz səadəti, köhnə məktublar, qıraçlar, mənasız həyat, 6-cı həyatın mənası, bədii filmləri çəkilmişdir. 2002-ci ildən Ramiz Fətəliyev kinoda həm də rejissor